Cənub qonşumuzun ölkəmizə qarşı tutduğu qərəzli mövqe bugün pik nöqtəyə çatıb. Azərbaycan torpaqlarının 30 il ərzində işğal altında qalmasına, İslam dəyərlərinin təhqir olunmasına susan İran indi bu dəyərlərdən danışır və haqsızın yanında olduğunu açıq-aşkar nümayiş etdirir. Gəh Azərbaycanla sərhəddə təlimlər keçirərək içi boş əzələ nümayişinə çalışır, gəh da Ermənistana açıq-aşkar dəstək bəyanatları səsləndirir. Ekspertler deyir ki, İranın hazırda sərgilədiyi davranış həm də ölkə daxilindəki ixtişaşlardan diqqəti yayındırmaq üçün xarici düşmən axtarmaq cəhdləridir. Cənub qonşumuz İran Azərbaycanın uğurlarını həzm edə bilmir. Bunu İranın erməniperest siyasətçilərinin bəyanatlarından açıq-aşkar sezmək olar. Regionda Azərbaycanın yaratdığı reallıqlar İranın yuxusuna ərşə çəkib. Regionda hər hansı dəyişiklik İranın qırmızı xəttiymiş. Ermənistana açıq-aşkar dəstək verən İran Molla rejimi, görəsən İslam dəyərlərini təhqir edən məscidlərdə donuz saxlayan Ermənistanın hansı niyyətlə yanındadır? Ermənistanın Xarici İşlər Nazirinin qəbulunda olan İran Xarici İşlər Nazirinin bir yerdə yumruq şəkli çəkərək, belə deyək, kütləvi informasiya vasitələri verməsini nədir qazandırmaq olar? Bu nə deməkdir? Siz yumruğunuzu kimə qarşı birləşdirirsiniz və siz tələm-tələsik qafanda mərasim evinə oxşayan konsulluğu açmaqla kimə nəyi sübut etmək istəyirsiniz? Əslində, İran siyasətçilərinin erməni sevgisi ölkə daxilində də daim hiss olunub. İran etirazların yatırılması adı altında apardığı hərbi belə deyək, aktivlərdə ən çox İranda Azərbaycanlılar yaşayan ərazilərdədir. Uzun illərdir Azərbaycanlıların haqları, yəni son 40 ildə həmişə səsləri batıb və Azərbaycanlıların öz ana dilində danışmaq, öz ana dilində yazmaq, öz ana dilində oxumaq hüquqları qəsb olunub, əlindən alınıb. Baxın, nümunə üçün deyim, digər xalqlar var. Onların hamısının öz dillərində məktəbləri, özlərinin qəzetləri, özlərinin öz dillərində təhsil mərkəzləri, ermənilərin isə ümumilikdə 9 universitetləri, ali məktəb və universitetləri var. Amma Azərbaycan dilində isə bir universitet deyil, bir universitet, heç bir orta məktəb yoxdur. İran rejiminin davranışları açıq-aşkar göstərir ki, cənub qonşumuz ikiyüzlü siyasət yürütməyə davam edir. Molla rejimi unutmamalıdır. İranda azərbaycanlılar milli azlıq deyil, nə də ərazi soydaşlarımız üçün yaddır. Onların yaddaşındadır ki, bu dövləti belə də kimin əlindən alıblar və bu dövlətin əsas sahibləri kimdir və baxmayaraq biz azərbaycanlılar daha sonra orada cəmiyyətin bütün həyatında rol oynamışıq. Amma İranın bizdən ehtiyatı və bizdən qorxusu heç vaxt çəkilməyib. Onun ehtiyat etdiyi 30-40 milyona yaxın bir etnik qrupun özünün müqəddəratı ilə bağlı istəklərinin olacağını bilir. Bugün İranın təsiri altında olan bu ölkənin müxtəlif mənbələrindən maliyyə alan İran meyilli 5-ci kolon fəalları nəhayət anlamalıdır ki, onlardan öz xalqına və dövlətinə, ölkəmizin milli maraqlarına qarşı istifadə olunur. İran mollaları belələrini ələ alır, maliyyələşdirməklə Azərbaycan daxilində öz dayaq nöqtələrini formalaşdırır. Təxribatlar üçün imkan hazırlayırlar. Bunu anlamaq o qədər də çətin deyil. Sadəcə İranın Azərbaycana qarşı mövqeyinə kiçik nəzər salmaq kifayətdir. Mələk İnqilablı, Sənan Kərimli, ATV Xəbər.